İran adlanan ölkənin karxana və mədənlərinin 70-i bağlanıbdır. İran coğrafiyasında çevrə qoruyan çalışqanlar bir-bir ölmə məhkum olurlar. Bazarçılar və işçilər Aban ayının 14-ünə etsab çağırışı yaydılar. Salamlar, hər vaxtınız xeyir. Muğanın keçdi sənətinin xüsusi bəxhə vaqizarı olması yerli xalqın, özüləklə muğan əşairinin etirazlarına yol açdı. Ərdəbil, Nir, Nämin və Sarənin millət vəkili Sədif Bədri İranın Şura Məclisində dedi: "Muzayidəni qazanan şirkətin büdcə açısından layiq olub-olmaması şübhəli bir əmridir." Onun yanında arxa pərdədə ayrı işlər də dönməkdədir ki, yaxın zamanda ifşa olunacaq. Yolpress xəbər veb-saytının qızılaşına görə Sədif Bədri İranın Məclis Şurasında öz danışığında Muğhanın kəşfət sənətini xüsusi bəxşəsatmaq və ortada olan şübhələrlə bağlı mühasibat diवानी və bazrəsiz azmanı ilə məktublaşmasından xəbər verdi. O eyni zamanda bu məktublaşmadan sonra bütün düzənləyici nəhadlar bu sorunun arxasında olan olayları ortaya çıxartması üçün işə başlamasından xəbər verib, ortada olan şübhələrlə bağlı bir çox ipucu əldə etdiklərini söylədi. Məclisdə Umran komissiyasının sözçüsü isə bu olayla bağlı dövlətdən Moğanın kəş tösənətinin satılmasından ötrü xalqın mənfəətlərinin qorumasını istədi. Erdəbil Nirnəmin və Sərəinin millət vəkili Sədif Bədri sözlərinin davamında bu qonuyu xatırlatdı ki, Muğanın kəşf dəsənəti iqtisadi baxımdan məntiqədə böyük bir potensialə sahibdir. Ona görə də icraı məsulallar bir an əvvəl bu işin peşinə düşməlidirlər. Vurğulamaq gərəkdir ki, mərkəzcil fars hökuməti illərdir ki, Azərbaycanın bütün varlığını topraqdan tut mədənə qədər öz nəfərlərinə təlon etməklərdir. Azərbaycan türklərinin torpağına bilə rəhmet etməyən İran İslam rejimi təhrimlərin ağırlaşması ilə birgə aylardır ki, bölgədə yaranan iqtisadi krizlə xalqın məişəti durumunu ciddi bir şəkildə təhlükəyə soxub. Bu pis duruma etiraz edən məzlum insanlar isə rejim sorumluqları tərəfindən ya tutuqlanıb və ya şiddətə məruz qalırlar. Təşxiis Məsləhət Nizam Məcməiyinin üzvü Mustafa Mirsəlim dedi: Ölkənin mədən və karxanalarının 70 faizi tətil olubdur. Aski Cumhurbaşkanı adayı və Təşxiis Məsləhət Nizam Məcməiyinin üzvü olan Mustafa Mirsəlim ölkənin iqtisadındakı fələc edici durğunluğu vurğulayaraq dedi: Cümhurbaşkanı dövlətin iqtisadi baxanlarının qruhuhunun islahındakı gecikmə ilə cübranı olmaz bir fürsəti əldən verdi və baxanlıqlarda olan düzənsizliklər vacib şərait fərdlərin seçilməsini önləyir və bu da bizə çoxlu zərər vurur. Ancaq bütün bunlara rəğmən Mirsəlim Ruhani'nin önərdiyi iş, iqtisad, sənət və yol baxanlıqlarının adaylarından himayət etdi və hər 4 adayın oy almasını ümid etdi. Deməli ki, Ruhani Mehr ayının 29-unda öz önərdiyi 4 bakanlıq adayların bir məktub vasitəsilə məclis başcanına təqdim etdirdi. O, Məhəmməd Şəriətmədarını İş baxanlığı, Fərhad Deşpəsendini İqtisad baxanlığı Məhəmməd İslaməni Yol və Şəhərsalma Nazirliyi və Riza Rəhmanəni Sənayi, Mədən və Taavun və ya xod Simət Nazirliyi üçün önəribdir. Ancaq ziyalılar və düşünürlərə görə bu dəyişikliklər bir dərddə dərman olmayacaqdır. Niyəki qaynaqdakı ölkə içi və ölkə dışındakı qələt siyasətlər dəyişib düzəlməyənə qədər düzeydəki dəyişikliklər bir işə yaramayacaqdır. Keçən günlərdə vəkil və iqtisadçı Fərşid Həkinin ölüm xəbəri mediaların və sanal dünyanın ilk xəbərinə döndü. İntizamı fərmandehin ilk guzarışında Pezeş qanunu dilindən Fərşid Həkinin özünü yandırması gəlmişdi ki, Pezeş qanunu bu guzarışın yayılmasından dəqiqələr sonra Fərşid Həkinin ölümü ilə əlaqəli hər hansı bir guzarışı dandı. Bu açıqlamanın yayılmasından sonra Fərşid Həkkeyinin yaxınları onun canında bıçaq yerinin olduğunu açıqladılar. Bu arada Fərşid Həkkeyinin çevrə qoruma çalışmaları ilə məşğul olduğu ortaya çıxandan sonra onun əmniyyəti güclər tərəfindən öldürülməsi getdikcə ortaq görüşə döndü. İran coğrafiyasında çevrə qoruma çalışmaları ilə məşğul olanlar Rejimin hangi gizli sırrını öğrenilir ki rejim onları terör elir sorğusu, sanal dünya açılar və siyasi çalışanların önəmli sorğularındandır. Artırmalıdır ki keçən ayların içində çevrə qoruma çalışmalarında məşğul olan doktor Kavu Seyid İmami rejimin zindanında öldürüldü. Ondan neçə gün sonra içində 5 nəfər çevrə qoruma çalışqana olan bir uçaq dağa çarpılıb partladı. Həbə belə 2 gün bundan öncə rejimin dostluğunda olan 5 çevrə qoruyanının haqqında casusluq suçu ilə fisad fil-ərs hökmü sadır olubdur. MÜZİK Bazarda çalışanlar və mediyaların yaydığı guzarəişlər əsasında İran adlanan ölkənin fərqli-fərqli şəhərləri və ustanlarının bazarları Aban ayının 14-ünə ethisab çağırışı veriblər. Bazarçılar və işsahiblari təvərrüm, bahalıq, bazarın dayanması və ilkin məvaddın qıtlığı kimi nədənləri sıralayıb etirazlarını Tehran dövlətinə bildirmək üçün etisabı ən yaxşı yol tanıyıblar. Araz News Azərbaycan Milli Direniş Təşkilatının Mehr rayonunun önündə yaydığı bildiriyə dayanaraq, direniş təşkilatının bu etirazlar və etisablardan himayətini açıqladı. Bu bildiri də Bütün şəhri komitələr və dirəniş hüceyrələri Azərbaycan xalqının etirazlarını medialara daşımaqla Türk millətinin yoxsulluq, işsizlik, bahalıq və iqtisadi inflyasiya qarşı etirazını milli şüarlar ilə hidayət etmələri tələb olunur, gəlmişdi. Artırmalıdır ki, Mehrayın 16-sında Təbrizin bazarı bahalıq və təvərrümə qarşı etisab edib dükanlarını bağladı. Bu hesablar Cənub Azərbaycanın Urmu, Qoşaçay və Əbər kimi şəhərlərində də görünürdü. Urmu gölünün quruması yaxında bölgədə yaşayan 14 milyon insanın canını xətərə salacaqdır. Urmu gölünün ehyal sitadının layihə müdiri Xəlil Səi Təbrizdə qatıldığı Urmu gölünün rəqəmsal içərik öyrətimi adında cəşd-marədə dedi: Urmuqölünün qurulması ilə birlikdə bölgədə yaşayan 14 milyon nəfər müxtəlif dəri xərçətanlar və riyevi noxuçluqlara məbtəla olacaqdır. Xəlil Said Təbrizdəki danışığında Urmuqölünün ehyası üçün Həsən Ruhaniyinin yalan vədlərinə işarə edərək dövlət məsuliyyətlərindən intiqad edib yaxında Ekologiyanın pozulmasından ötürü milyonlarla insan öz ata-ana yurdlarını tərk etmək məcburunda qalacaqdır, dedi. Yelli xəbərlərə görə Şərqi Azərbaycanın İdarətin və Planlama sazmanının müavini Vahid Cəlali xəbercilərlə görüşdüyü bir müsahibədə Təbriz-Sehənd yol çəkmə layihəsinin dövlət əlindən çıxıb və xüsusi bəxşə vağzar olmasından xəbər verdi. Eyni zamanda bu qonuyu vurğuladı ki, bəzi layihələr İran dövlətinin büdcəsizliyindən ötürü qutulması 10 ildən belə çox sülməkdədir. Xüsusən bu dövrdə İran dövlətinin vəşikə çıxması ilə birlikdə bir çox layihə yarımqalmış vəziyyətdə xüsusi şirkətlərə satılmaqdadır. Təbrizin tarixi məhəllələrindən olan Surxab məhəlləsinin keçmişi və tarixi binalarını bir xiyabanın çəkilmə projesi ciddi olaraq hədələyir. Təbrizli kültürsevərlər və vətəndaşlar şəhərdarı, şəhər şurası, Asar Baştanı sazmanını və əlaqəli olan başqa şəhər məsuliyyətçilərini bu qonuda suçlu bilirlər. Onların yaydığı bilgiler əsasında Surxab məhəlləsinin tarixi evləri illərdir ki, təəssüz məsuluların iş başında olduqlarından dolayı pozğun vəziyyətdədirlər. İndi isə bir xiyavan çəkmə layihəsini həyata keçirmək üçün bir çox tarixi ev alınıbdır ki, xiyaban tikilən zaman bu binalar artıq Təbrizin Surxab məhəlləsində görünməyəcəklər. Artırmalıdır ki şehtari başka tarihi evleri de almağa çalışır. Almanın haber kuzarisinin kuzarişine göre Beyaz Saray'ın Milli Güvenlik Danışmalı olan Can Bolton, Doşembe günü mehrainin 30'u Elam etti ki Moskova olan orta menzilli nükleer muşekleri men eden anlaşmadan ayrılacaktır. Donald Trumpun milli təhlükəsizlik danışmanı Rus məqamlar ilə görüşündə İran və Çin, Birləşmiş İriətlərin Rusiyə ilə olan nükləyir anlaşmasının ayrılma səbəbini elan etdi. John Bolton İran, Çin və Quzey Koreanın orta mənzilli balistik muşəklərin peşində olduqlarını vurğulayaraq dedi. Amerikanın əli Moskva ilə olan anlaşma nəticəsində bu qonuda bağlı qalıbdır. Ancaq Rusiyanın Dış İşlər Nazirliyinin yardımçısı Sergey Ryabkov Vaşinqtonun bu anlaşmadan tək tərəfli ayrılmasının çox təhlikəli bilib. Bu olay fənnin nizamı qarşı iqdamlara nəyə olacaqdır dedi. Müzik